əməlcəçilərimizin mesajlarından fasilə verib keçirik təhlükəli kanala. Hansı ki bu kanal Sumqayıt tərəsində yerləşir və e, bildiyin çirkab yuvasıdır. İfunət e, qoxusu var. Yayda orada dayanmaq olmur. Vətəndaşlar bizə müraciət etmişdilər. Biz də onların səsinə səs verdik. Əməkdaşımız oradan çox önəmli bir sujet hazırlayıb. Niyə önəmli? Çünki onların problemi var. Bu problem həll olunmalıdır. Baxaq. Problemimiz budur ki, biz istəyimiz budur ki, bu kanalizasiya bağlantısın. Sumqayıt şəhəri 76-cı məhəllədə yaşayan sakinlərin əsas problemi kanalizasiya sularının axıdıldığı Acdərə kanalı ilə bağlıdır. Hətta bəzi zavodlar və fermalarda tullantı sularını buraxıdır. Çirkab suları ərazidə ekoloji problem yaradır, insanlara mənfi təsir göstərir. yeniden durmak olmaz, Ne evde oturmak olur, ne çöle çıkmak olur, ne adam gelir evi adam utanır. Yeniden de yatma olmuyor, mümkün değil. Her bir adı konağa gelip bir yağmurçılık. Bu nedir? Burada siz yaşıyorsunuz. Kuş ferması. oldular o fermadan bu suya ne bırakırlarsa bilmirəm. Hemen bu vakti burada hiç kim nefes alamaz. Yayda and olsun Kur'an'a burada yaşayacağım. Evim bağda buradadır. Yayda el olur ki ben dururam, maşını bilip kaçıram. Acdərə kanalının ətrafında 10 minlərdən çox insan yaşayır. Kanalın ətrafının açıq olması da böyük təhlükə mənbəyidir. Mənim nəvəm, o deyib, orada uşağımı bir anlıq saxladıq, orada təpəsə düşmüşdür ora. Düşdü yoxsa düşmədi? Ay tutdu uşağı. Nə bu la uşaq birdir oğlum. Amma sizinki düşdü. Hə, şahım düşüb. 1 yaş e. yarımlıqdır. Böyürəm də aparırdım, üzümü çöndərdim ki, düşdü. Kanalın müəyyən hissələrində bu cür beton borulardan istifadə olunur ki, su ə çürküp sular yerin altı ilə gedir və vətəndaşların da istəyi odur ki, digər hissələrdə də bu cür borular olsun və kanalın hər hansı bir ii qoxu təhlükəsi olmasın. Bu, o o tərəfən bağlayıblar yarıya kimi. Burda da biraz yarımçıq qoydular da o da. Ha. O məqərədə bunu o vəzə deyirlər ki, promay bağlayacaqlar. Elə hələ yarım çıxıb qalır. Sumqayıt su kanal idarəsinin baş mühəndisi Mahir İmanov deyir ki, 60% fərdi yaşayış evlərinin və müəssisələrin arasından keçən kanalın uzunluğu 25 kilometrdir. Bu kanalın üstünün bağlanması və beton boru ilə örtülməsi dövlət proqramına salınıb. Layihənin təxminən 5 kilometrdən çox hissəsi artıq icra olunub. 20 kilometr qalıb. O 20 kilometrin də Əsas xırda şəbəkələrə keçib gedir. Yəni onurğa hissəsi, yəni belə deyək də, özəy hissəsi 10-12 kilometr, amma qalan digər 7-8 kilometri kiçik şəbəkələr, hansı ki, qollar gəlib həmin bu kanala birləşdiriləcək. Sözü gedən layihənin təxminən 5 ilə tamamlanacağı gözlənilir. İşlər başa çatdıqdan sonra ərazidə kanalizasiya sistemi yaradılacaq. Bu da mövcud problemi bir dəfəlik həll edə bilər.